Hər vaxtınız xeyir. Dəyərli Hüsnətbey izləyiciləri, hər birinizi salamlayıram. Sizlə mən siyasi bloqer, müstəqil jurnalist Orxan Ağayevəm. Bu günləri Mehriban Əliyevanın 57 yaşı tamam olur. Buradan isə Mehriban Əliyevaya öz ürək təbriklerimi çatdırmaq istəyirəm. Mehriban Əliyeva, səni görüm könələnə sağ çıxmayasan. Mehriban Əliyeva Xalqdan oğurladığın pullar irin qan olub burnunun deşiklərindən tökülsün. Mehriban Əliyeva. Sənin görüm şəhid ailələrinin, şəhidlərin haqqına girdiyin girdiyinə görə səni görüm çəlidə gəzəsən. Mehriban Əliyeva. Bu Azərbaycan xalqına nə qədər pislik eləmisənsə, balalarından çəkəsən. Mehriban Əliyeva. Bu Azərbaycan xalqının uşaqlarının haqqına girdiyinə görə görüb nəvələrin o günə qalsın. Ət tapmasın, ərzaq tapmasın yeməyə. Mehriban Əliyeva, Azərbaycan xalqının yaşlı insanlarının haqqına girdiyinə görə səni görüm yaxşılıq haqqına çatmıyasan. Daha nə deyim sənə Mehriban Əliyeva. Sən adını qoymunsan ölkənin vitsa prezidenti. Amma gəl görüm. Bu Vitsa prezident dövründə sən gedib bir şəhid anasının başsağlığı vermisənmi? Bir şəhidin yasında iştirak eləmisənmi? O şəhid ailəsinə yardım eləmisənmi? Xeyr. Ancaq Yekaterinalıqla məşğul olmusan. Bağışlara bax, bağışlara. Adam həqiqətən də baxır beləsinə deyir bu Yekaterina bağışlarıdır tam varsan, qızarmırsan, 57 yaşına çatdın, ağla camaala sahib ola bilmədin. Bu ölkənin pullarını dağıtmaqla məşğulsan. Bu ölkənin vətəndaşlarına yardım eləməyənlər deyil. Bu ölkəni ancaq uçuruma aparmaqla məşğulsunuz. Bu ölkədə elə bir sistem yaratmısınız ki, hər bir Azərbaycanlı bu günləri əziyyət çəkir. Amma siz Mehriban Əliyeva bu günləri çip çəkirsiniz. Özünüzü də xoşbəxt sanırsınız. Amma siz xoşbəxt ola bilməzsiniz. Siz qəlbinizdə də bilirsiniz ki, ən bədbaxt adamsınız. Çünki xalq sizə nifrət edir, xalqın ahı naləsi sizin üzərinizdədir və evladıları xəstədir və əziyyət çəkir, ərin də şizoprenik, qumarbaz, narkoman, əzlafun biridir. Sən həqiqətən də Baş bax bir qadınsan. Bu videonu bəyənin, paylaşın. Hüsn TV-ni izdin, Hüsn TV-də qalın. Bura çox maraqlı.